başlamış gece. Güneş batsa kule tutmuş gece. Başka? Erebudu, tek bu mantığımız. Bunları alabiliyor. Bu gemi denizde ve okyanda olan fiziki tullantıları yedir. Gördüğünüz gibi görme sensörü vasitəsilə tullantı təşkil edildikten sonra içerideki Arduino'ya haber ötürülür ve Arduino vasitəsilə mərkəzi yazılmış kod vasitəsilə köməkçi tor işe düşərək əsas tor açıldıktan sonra köməkçi tor tullantını əsas tora getirir ve əsas tora bağlanır xüsusi bazaya girilir. Hesabla dünyada 370 bin insan boğularak hayatını yitirir. Biz bunu Smart Life Guard layihəsi bunun qarşısını alacaqdır. Gəmimizin dizayn hissəsi pozitif fiziklə üzərmişik. Gəmimizin dənizdə daha sürətlə dəyərək dizayn öyrənə bilmişik. Gəmimizin üzərində qədər günəş paneli yerləşdirmişik. Bu günəş paneli gəmimizə 5500 mil ampere verərək gəmimizin enerjisini özləşdirmişik bərpa edir. Gəmi idarə etməsində 4 adet drone motorundan istifadə etmişik. Gəmi düz gedən zaman 4 motor eyni zamanda işləyir. Dönmələrdə isə sağ sol cüt ayrılıqda işləyir. Gəmini işlədərkən götürücü putdan istifadə edirik. Biz gəmimizi S-Pulse kamerasına istifadə etmişik. S-Pulse kamerası əsasən güvənlik önlərinin alındığı yerlərdə daha çox istifadə olunur. S-Pulse kamerası kamera modundan istifadə etmişik. S-Pulse kamerası kamera modulu
bizim gemimizi canlı olarak izlememize şerait yaradı. Ve Espolski kamerası IP adresi vasıtasıyla gemimizi canlı olarak izleyebiliriz. Biz Espolski kamerasının koşulması Arduino'nun kartına koşmuşuz. Kodlaştırmasını ise Arduino ayda programında yazmışız. Bizim bu layihanın maksadımız gelecekte bu layihanı gerçekleştirmektir. Teşekkürler.